Qazaxıstan Almatı şəhərində etirazlar səngimir. Şəhərdə gecə boyu etirazçılarla polis arasında qarşıdurma baş verib. Son məlumatlara əsasən etirazçılar şəhərdə Mir telekanalının binasını mühasirəyə alıblar. Bu barədə yerli xəbər 24 telekanalı məlumat yayıb. Ərazidə gedən atışma nəticəsində ölənlərin olduğu bildirilib. Aktau'da isə etirazçılar güc strukturlarının küçəni boşaltmaq tələbinə əməl etməkdən imtina ediblər. Aksiya iştirakçıları havalimanına gedən yolları bağlayıblar. Ölkə ərazisində kollektiv təhlükəsizlik müqaviləsi təşkilatının sülhməramlı qüvvələrindən ibarət ilk Rusiya qoşunları daxil olub. Qeyd edək ki, daha əvvəl Prezident Kasım Jomart Tokayev təşkilat üzvlərindən yardım istəmişdi. Yeri gəlmişkən dövlət başçısı ölkədəki vəziyyətlə əlaqədar terrorla mübarizə qərargahını iclasını keçirib. O bildirib ki, Respublikanın bütün regionlarında konstitusiya quruluşu bərpa olunub və vəziyyətə yerli hakimiyyət orqanları nəzarət edir. Respublika üzrə tədbiq olunan fövqəladə vəziyyət çərçivəsində tədbirlər həyata keçirilir. Ölkə ərazisində gecə-gündüz fəaliyyət göstərən 70 blokpost yaradılıb. Daxili İşlər Nazirliyinin məlumatına görə bütün icra hakimiyyəti binaları azad edilərək gücləndirilmiş mühafizəyə alınıb. Qeyd edək ki, Qazaxıstanda yanvarın əvvəlində başlayan ixtişaşlar zamanı 3000-dən çox insan saxlanılıb, 26 silahlı şəxs öldürülüb, 18 nəfər yaralanıb. BMT Təhlükəsizlik Şurasının sədri üzv ölkələrinə Qazaxıstandakı mövcud vəziyyət və hakimiyyət tərəfindən mövcud vəziyyətin stabilləşdirilməsi istiqamətində görülən tədbirlər haqqında bu ölkənin nümayəndəliyinin notasını təqdim edib. Sənəddə qeyd olunur ki, hüquq mühafizə orqanı əməkdaşlarına hücumlar və onların öldürülməsinə haqq qazandırmaq olmaz. Qeyd edək ki, Qazaxıstan Prezidenti Kasım Jomart Tokayevin bugün xalqa müraciəti gözlənilir.